Biz Xocalı, Xankəndi, Xocavənd və Qarabağ bölgəsinin hazırda Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan digər rayonlarından olan məcburi köçkünlər dünya ictimaiyyətinə bəyan edirik ki, Qarabağ münaqişəsi 2020-ci ildə başa çatsa da, 3 ildir hələ də öz şəhər və rayonlarımıza, kəndlərimizə, evlərimizə, yurd yerlərimizə qayıda bilmirik. Bunu Xocalı, Xankəndi, Xocavənd və Qarabağ bölgəsinin hazırda Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan digər rayonlarından olan məcburi köçkünlər dünya ictimaiyyətinə ünvanlayıblar.